Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi Sahlənin Mətbəxi kanalında. Əziz izləyicilər, bugün biz çox dadlı bir salat hazırlayacağıq. Deməli, didmə salatıdır. Bunun üçün bizə nələr lazım olacaqdır? Gördüyünüz kimi toyuq ətidir. Biz toyuq ətindən bunu hazırlayırıq. Çox gözəl və dadlı alınır. Yəni bu qeyri-adi bir didmə salatıdır. Toyuq ətini soğutma bişirmişik. Bax beləcə gördüyünüz kimi didmişik. Bax belə toyuğun döşətidir bu. Burada gördüyünüz kimi bax belə xırda doğranılmış qoz ləpələridir, sarımsaqdır və biz buna kişmiş əlavə edəcəyik, qara kişmiş. Təbii ki, duz, istiot və mayonez lazım olacaqdır. Deməli, ilk öncə əziz izləyicilər nə edirik? İlk öncə sarımsağımızı ya əzənlə, ya nə bilim balaca bir belə deyək də sürkəsdən keçirdirik. Deməli, əziz izləyicilər, gördüyünüz kimi bax beləcə balaca pendir rəndələnmək üçün sürkəsdir. Buradan bax beləcənə keçirdirik. Sarımsaq buna xüsusi belə deyərdim tam verir. Bax beləcə rəndəliyik. Xırda gözündən. Siz istəsəz əzif də qata bilərsiniz və yaxud xırda doğrayıb tökədə bilərsiniz. Baxın, gördünüz əziz izləyicilər, beləcə çıxır. Və bunu da qatanda içinə çox gözəl deyərdim tamı olur. Və digərlərini də bu şəkildə bax beləcə eləyirik. Beləcə. Bax gördünüz, beləcə eləyirik. Yəni 2-3 diş oldu, bəs edir. Baxın beləcə. Belə hər tərəfini belə. Deməli, əziz izləyicilər, gördüyünüz kimi belə sarımsağımızı tökdük. Biraz üzərinə duz əlavə edirik. Toyuğu soğutma bişirəndə duz əlavə etmişdik deyə ona görə çox duz əlavə etmirik. Qoz ləpəmizi bax beləcə hər tərəfinə tökürük və qara kişmişimizi bax beləcə səpirik. İndi isə qaldı mayonezimiz. Mayonezi əlavə edirik. Deməli, əziz izləyicilər, indi isə mayonezimizi tökürük. Biz belə salatlar çox yediyimizdən həmişə mayonez alanda vedranla alırıq. Həm ucuz başa gəlir, həm də çox gedir bizdə. Bax, mayonezimizi də belə tökdük. İndi bunu yaxşı qarışdırırıq. Əgər mayonez az olsa yenə əlavə edəcəyik. Bax, beləcə yaxşıca qarışdırırıq. İnandırım sizi, bu didmə salatı bilirsiniz ki, qoz ləpəsi, sarımsaq və toyuğun döş əti olur. Ancaq kişmiş ona belə deyərdim, xüsusi tam verir. İnandırım sizi, çox gözəl olur. Yəni şirin sarımsaqla zaten şirin qarışır kişmişi. Və tadı çox gözəl olur. Bizə qarışdırırıq. Deməli, əziz izləyicilər, gördüyünüz kimi bax beləcə salatımız hazır oldu. Belə bir boş qab qoyuruq və belə bir qab qoyuruq. Yəni figurada belə deyək. Bilməm buna nə deyirlər. Bax və beləcə fasona salırıq. Beləcə hər tərəfinə yayırıq.
yaydıktan sonra bunu belediyedən çıxardırıq və bu şəkildə olur. Belə. Belə əziz izləyicilər, bax gördüyünüz kimi artıq salatımız hazırdır. Didmə kişmişli salatımız. Belə hazırlayın, hər kəsə nuş olsun. Kanalımıza abunə olun, videolarımıza like qoyun. Sağ olun, salamat qalın əziz izləyicilər.